Salam. Bu gün mən sizlərə 5-ci sinif İngilis dilində bölmə 9, dərs 1-ni izah verəcəm. Unit 9 Famous People, Lesson 1 My Favorite Writer. Bölmə 9-da məşhur insanlar mözusudur. Dərs 1 mənim sevdiyim yazıcı. Çalışma 1. E, who is your favorite Azerbaijani writer? Sənin sevimli Azərbaycan yazıçın kimdir? Why? Nə üçün? Who is your favorite foreign writer? Sənin sevdiyin xarici yazıcı kimdir? Why? Niyə? 2. Look at the picture of famous people on page 100 and say. Səhifə 100-dəki məşhur şəkillər, insanların şəkillərinə baxın və deyin. Who are they? Onlar kimdirlər? Why are they famous? Onlar nə üçün, niyə məşhurdular? 3. 3 nömrəli çalışma Read and act the dialogue with your partner. Dialoqu oxuyun və yoldaşınızla nümayiş etdirin. Hello Elmin. Salam Elmin. Hello Nazrin. Salam Nazrin. Nice to see you. Səni gördüyümə şadam. Nice to see you too. Mən də səni gördüyümə şadam. Look at the picture. Bu şəkila bax. This is my fav favorite writer. Bu mənim sevimli yazıçımdır. What's his name? Onun adı nədir? His name is Süleyman Sani Akhundov. Onun adı Süleyman Sani Akhundovdur. I see, which is your favorite book? Bildim, gördüm. Bəs sən sevimli kitabın hansıdır? My favorite book is Əhməd və Məläkə. Mənim sevdiyim kitab Əhməd və Məläkədir. Who is your favorite writer? Sənin sevimli yazıçın kimdir? My favorite writer is Charles Dickens. Mənim sevdiyim yazıçı Charles Dickensdir. Which is your favorite book? Sənin sevdiyin kitab hansıdır? My favorite book is Oliver Twist. Mənim sevdiyim kitab Oliver Twistdir. Oh, I see. Let's go and take our favorite book. Gördüm. Onda gedək, e, sevdiyimiz kitabları götürək. Great. Yaxşı. 4 numaralı çalışma create a dialogue about your own favorite writer and book özünüzün sevdiğiniz yazıcı ve kitap hakkında diyalog yaradın çalışma 5 ask your partner about the type of the book put tick ask him or her why report the class sinif yolda yoldaşınızla hansı növ kitab haqqında konseransa bir növ kitab haqqında e, işarəliyin ondan soruşub işarəliyin və niyyətini də e, verildi cədvəldə verildiyi kimi məsəl type of books sport idmana aid nature təbiətə aid animal heyvanlar plant and flowers e, bitkilər və güllər countries ölkələr place of interest e, maraqlandığı yerlər children's life uşaqların həyatı computers kompüterlər short stories qısa hekayələr tales nağıllar jokes latifələr like xoşladıqları və ya dislike xoşlamadıqları misal üçün my partner likes to read about animals life E, mənim yoldaşım heyvanların həyatından oxumağı xoşlayır, haqqında oxumağı xoşlayır. Because he or she loves animals and has some pets. Çünki onun bir neçə heyvanı var və ev sevimlisi var. O heyvanları sevir. O heyvanları sevir və bir neçə ev heyvanı var. But he or she doesn't like to read about computers. Ancaq o, kompüterlər e, haqqında oxumağı xoşlamır because he or she thinks they are not interesting. Çünki o, fikirləşir ki, onlar maraqlı deyil. Çalışma 6. Look at the picture and describe it. Şekillərə baxın və təsvir edin. These questions can help you. Bu suallar sənə kömək edə bilər. Who do you see in the picture? Sən şəkildə kimi görürsən? Where is the family sitting? Ailə harada əyləşib? Are they happy or sad? Onlar xoşbəxtlər yoxsa qəmgin? Are the clothes new or old? Onların geyimləri təzədir yoxsa köhnə? 7 nömrəli çalışmada Which play by Suleyman Sani Akhundov is this picture from? E, hansı, e, deməli, Süleyman bu, hansı Süleyman Sani Akhundovun hansı əsərindəndir? The Gray Dove, Ahmad and Malika, Falcon's Nest, Harold Tales. 2-ci e, cavab Ahmad və Malika əsərindəndir. 8 nömrəli çalışmada Now read the passage are your guesses right? Eee oxuyaq. Mən Əhməd and Məlikə. My name is Nazrin. Mənim adım Nazrindir. I study at school. Mən məktəbdə oxuyuram. I'm 13 and I like reading books. Mənim 13 yaşım var və mən kitab oxumağı xoşlayıram. My favorite writer is Suleyman Sani Akhundov. Mənim sevdiyim yazıçı Süleyman Sani Akhundovdur. I often go to the school library and take books from the library. Mən tez-tez məktəb kitabxanasına gedirəm və kitabxanadan kitablar götürürəm. My favorite book is Ahmed and Malika. Mənim sevdiyim kitab Əhməd və Məlikədir. Məlikə iz Əhməd sister. Məlikə Əhmədin bacısıdır. Ahmed is 10 and Melike is 6. Əhmədin 10, Məlikənin isə 6 yaşı var. Ahmed goes to school. Əhməd məktəbə gedir. They don't have a father. Onların ataları, atası yoxdur. They have a mother. Onların anası var. The mother's name is Xadice. Onların anasının adı Xadicədir. They have a house. Onların evi var. 9 nömrəli çalışmaya nəzər salaq. Are the sentences true or false? Cümlələrin hansı doğru və ya yanlışdır? 1. Nazrin likes reading books. Nazrin kitablar oxumağı xoşlayır. Bəli, orada vermişdi ki, Nazrin kitablar oxumağı xoşlayır. Nazrin is Ahmed's friend. Nazrin Əhmədin dostudur. Xeyr. Bu səhvdir. Nəzrin sadəcə Əhməd Haq, Əhməd və Məlikə əsərlərini oxumağı xoşlayır. Məlikə ən Əhməd ar Xadicə's Cousins. Məlikə və Əhməd Xadicə'nin əmsi uşaqlarıdır. Xeyr, Xadicə'nin övladlarıdır. Yanlışdır. Süleyman Sani Akhundov is Nazrin's father. Süleyman Sani Akhundov Nəzrin'in atasıdır. Xeyr, Nəzrin'in ən sevdiyi yazıçıdır. Khadice works at a school library. Khadice məktəb kitabxanasında işləyir. Xeyr, Khadice Əhməd və Məleykənin anasıdır və onun işləməsi barəsində heç nə yoxdur, yanlışdır. Digər çalışma dərsimizə nəzər salaq. Çalışma 10-da: Do you know the writers in the following photos? İzlədiyiniz şəkillərdə kim, hansı yazıçılar olduğunu bilirsiniz? What are their names? Onların adları nədir? Match the portraits with the writers' names. E, Şekillərə baxaraq yazıçıların adlarını deyin. A, B, C, D, E şəkillərdə. 1-ci Elçin Əzizbəyli Elçin Əzizbəyli. Burada e, D variantındakı Elçin Əzizbəylinin şəkildir. 2-ci Mikayil Rzaquluzadə. Baxaq şəkillərimizə. B variantındakı Mikayil Rzaquluzadənin şəkildir. İkinciyə isə B variantı uyğun gəldi. 3-cü Süleyman Sani Axındoq. Baxaq şəkillərimizə. Süleyman Sani Axındoq C variantına uyğun gəldi. 3-cü C, 4-cü Abdullah Şaiq. Şəkillərimizə yenidən baxaq. 1-ci A variantındakı, yəni A variantındakı şəkil Abdullah Şaiq deyir. Və nəhayət 5-ci şəklimiz Süleyman Rəhimov. Bu isə E variantındakı şəklimizə uyğun gəlir. 5-ci isə E variantıdır. 11 nömrəli çalışmada filində table e, uyğunlaşdıraq. Writer yazıcı, məsələn Süleyman Rəhimov. Book kitabı, Black Soil and Yellow Gold, qara torpaq və sarı qızıl. Ahmed and Məlikə, story about Kish. Xarakterlər hazırda siz yazmalısınız tapıb, araşdırıb yazacaqsınız. Abdullah Şaik The Valley of Words sözün dəyəri və The Clever Boy ağıllı oğlan xarakterlərini tapıb, əsərlərinə baxıb, atıb, axtarıb tapıb yazacaqsınız. 12 nömrəli çalışmada Use the information in exercise 10 and make up a dialogue. E, çalışma 10-dakı məlumatlardan istifadə edərək dialoq qurum. Çalışma 10-da həmin bu şəkillər olanlarda aiddir. Qurub dialoq quracaqsınız. Role play your dialogue with your partner. E, yoldaşınızla dialoqu rollu oynayın. Bugünkü dərsimiz bu qədər. Növbəti dərslərdə görüşənədək. Sağ olun.